Ülfət doyulmazdı. Amma nə yazık ki bir balaca vaxtın axır dəqiqələrinə yaxınlaşırıq. Allah sizi var eləsin. Dədələrimizin gözəl bir fikri var. Cabir müəllim deyirlər ağac əkənin ömrü uzun olar. Vallahi sizin ömrünüz uzundur. Əminəm ki siz daha neçə illər yaşayacaqsınız, yaradacaqsınız. Azərbaycan təbiətinin, onun nadir bitkilərini tapıb yenə toplayacaqsınız. Sayı 200-dən çoxdur. İnşallah gəlsin 300 olsun, 500 olsun. Ömrünüz həmişə səmərəli keçsin deyirik. Fəaliyyətiniz həmişə sizi yormasın, daha eşqə gətirsin. Yəni bax bu istəklə də, bu sevgilə də ayrılırıq sizdən qaçlar mənim. Sevgimizi bizdən özünüzlə götürün. Naxçıvan torpağına bizdən sevgi götürün, salam götürün. Respublikamız əməkdarısı Cabir Abdullayev, çox sağ olun. Dəyərli musiqiçilərimiz Ayaz bəy və digər musiqilər, siz var olun. Qaçlar mənim, amma son olaraq sözünüz varsa Var sözüm. Allah bilirəm, sinə doldu, hamımızı boşalmadı, amma neyini yeyim, vaxtın gətirdiyim ərumiyyətlər var. Sözüm var. Buyurun, zəhmət olmaz. Mən canlı iştirakçıyam ki, nəhəy Sovet övlətinin başçısı burada sarayda tədbir aparanda mən onun canlı iştirakçısıydım. Dedi, bəşəriyyət faşizmi taunlardan qaldırılmasında Azərbaycana borçludur. İstər onun yanacağı ilə, istər sərkər doğruların gücü ilə. Sağ qalan veteranları, arxa cəbənin, rəşadat övlətlərini fürsətdən istifadə edib, sizin adınızdan, bu proqramın adından təbrik edirik. Onlar bizim bugünkü həyatımızın qarantidir. Ancaq bəşəriyyətdə Alman faşizmini cəzalandırdılar Nürnberq məhkəməsində. Bu canilərin boğazına trostan canlı kəndir salıb qanunla edam elədilər. Məni bir şey narahat edir, hörmətli tamaşaçılar. Dünyanın bir gözü qabağında dirsələn erməni faşizminə. Niyə mübarizə yoxdur? Niyə bəşəriyyət susur? Niyə böyük millətlər məclisi susur? Millətlər təşkilatı susur? Azərbaycan xalq heç kimə pisliyə eləməyib yansılıqdan başqa. Bu bizə pisliyə eləyən erməni cəllatlar niyə cəzasını almayıb? Mən ömür vəfa versin. Heç bir arzum yoxdur həyatda. Bir arzum budur torpaqlarımızın pütövlüyünü bərpa eləyək. Bir də bugün bu erməni cəllatları çıxır ki, dünya türbinalarından deyir, Xocalını mən məhv eləmişəm. Bu qədər millətlərin nümayəndəsi dünya susur, bunların cəzası verilsin. Çünki haq sürmə şərik deyil. Amin, qaçlar mənim, siz bizim doğrudan da çox cəfakeş ziyalılarımızdansınız. Sözünüzlə, söhbətinizlə, gördüyünüz işlərlə, yenə deyirəm ki, 50 ildən çoxdur ki, ömrünü, gününü təbiətin inkişafına, onun nadir bitkilərinin təbliğinə həsr edib qaçlar müəllim. Onun 200-dən çox arayıb ərsəyə gətirdiyi, araşdırdığı bitki növü 5 dildə beynəlxalq sərgidə sərgilənib. Bəli, Qaçlar Əliyev idi bugün qonağımız. Cabir Abdullayev, siz çox sağ olun. Gözəl bir musiqi ilə də sizdən ayrılırıq. Həmişə təbiətin yaxşı mənadəyətə içində olaq. Təbiətdən ayrı olmasın bir günümüz, bir anımız və gözəl bir musiqi ilə də yekunlaşdırıq. Amma sözünüz varsa, Cabir müəllim. Mən də təşəkkür edirəm. Çox sağ olun, Səhra xanım. Xəzər televiziyasına təşəkkür edirəm ki, məhz Qaçlar müəllim bugünlərində oradan da çox bizi marifləndirdi. Bu, bizim Azərbaycanın doğrudan da çox böyük nimətləri var və Naxçıvan Biz bugün Naxçıvana gedə bilməsəkdə, amma Naxçıvanın ətrin könül dünyamıza gətirdik. Biz də öz salamımızı Naxçıvana elə musiqi diliyinə demək istəyirik. Bir daha hamısını salamlayırıq və can sağlığı arzuluyuruq. Bütün bizi izləyənləri, çox sağ olun. Bəli, biz deyirik ki, biz bugün hal-hazırda Naxçıvana gedə bilməsəkdir, amma inanın ki, doğrudan Naxçıvanda, Naxçıvanın abu havasının, o torpağın istisin, ətrin iyin hiss elədik burada canlı-canlı, yəni bu bitkilərin vasitəsilə. Əziz tamaşaçılarımız bugünlük bu qədər deyirik, doğrudan da əbəs yerə deməyiblər ki, təbiət də anadır, təbiət də insanın bir parçasıdır. Ona görə ki, təbiət bizi bir bala kimi sinəsindən sıxır, bizi əzizləyir, oxşayır, bir-birindən dəyərli, əvəzsiz nimətləri ilə. Bizim də missiyamıza o düşür ki, təbiətimizə sahib çıxaq. Çox təəssüflər olsun ki, bu məqamı da qeyd etməliyəm ki, təbiətə ögey münasibət bəsləyənlər də var. Gəlin, heç bir vədə nəfsimizin qurbanı olmayaq, həmişə təbiəti qoruyaq. Çünki axı biz o təbiətin bir parçasıyıq, onu canımızda, içimizdə daşıyırıq və nəhayətdə biz axı onunluq, torpağınıq. Bu istəklə də sizə sağ olun deyirik, özümüzə də salamat olmaq arzulayırıq. Buyurun, Cabir müəllim. Kim sevməsən öz yurdunu bu dünyada naçar gedən Müzik
kim sevmez hem öz yurdunu. Bu dünyada nasıl yar gider, ne elde bir nişan koyar, ne kalben satar gider, ne kalben satar gider. Geldim göçe yaman düzde, gül bağladım deste deste. Bağlar üstten şamamalar, tağlar üstten. Yağış yağar bağlar üstten şamamalar, tağlar üstten. Duman gelen tağlar üstten yel kemi. Açan gelen gel kendini açan gör gelen. Gezdim köçe yaman rüzde, gül bağladım deste deste. Güzel Naxçıvanım, qədim diyarım, güzel Naxçıvanım, qədim diyarım. Bugün sənin qucağına gəlmişəm, Naxçı cahanım, canım qoqarın, aç qolunu, xoş niyyətə gəlmişəm, əsab kəf ocağına gəlmişəm. Bahçasından dərəm qonça güllərin, gəldim ya dənəyim doğma yerləri, bahçasından dərəm qonça güllərin. Bir də gəzəm çəmənləri çölləri, huzuruna xoş niyyətə gəlmişəm, ana qəbrin ziyarətə gəlmişəm.
baxam. Həsənəm bu gün var, bir günsə yoxam. Həsənəm bu gün var, bir günsə yoxam. Xoş niyyətə vətən əhlim qoxlamağa gəlmişəm. Adım varım, balım var, dastanlar açılmayan. Şöhretim var, şanım var, uzak uzak ellerde. Adım varım, balım var, dastanlar açılmayan. Şöhretim var, şanım var, kahramanlar içimde. Azərbaycan oğluyam, Azərbaycan oğluyam. Tanışıram babəkəm, həbiyyəm kör oğluyam. Azərbaycan oğluyam, Azərbaycan oğluyam. Azərbaycan oğluyam, Azərbaycan oğluyam. Azərbaycan oğluyam, mən bu yerim götür dünyasıdır əzizlərimiz. Biz oxuya-oxuya, öyrənə-öyrənə, görə-görə o dünyanı yaradırıq. Könül dünyamızı.